Onu bildirim ki, bu video Mingəçevir şəhərindən çəkilir. Mingəçevir şəhərindən çəkilir. Burada yaşayan Süleymonov Tufan Əlioğludur. Uzun müddət 9-cu mərtəbənin zirzəmisində yaşayıb, acınacaqlı bir şəraitdə. İndi gəlib bula yol kənarına bir dəmir vaqon alıb qoyubdu. Burada yaşayır, özü üçün belə bir şərait salıb. Mingəçevir İncirab batçısı, bələdiyyəsi, məhkəməsi bu insanı buradan qaldırmaq istəyir. Qaz idarəsinə, işıq idarəsinə tapşırıblar ki, bu insana qaz çəkilməsin, işıq çəkilməsin. Məqsədləri də bunu buradan qaldırıb, bu torpaqları baha qiymətə satmaqdır. Cənab prezidentə sözün nədir? Cənab prezident, bizə su, işıq, qaz çəkin. Xahiş edirik. Xahiş edirik ki, bizə qaz, su çəkin. Qışda üşüyürük, lampa işığında dərs oxuya bilmirik. Ay, sağ ol. Mehriban xanıma sözün nədir? Hörmətli Mehriban xanım, bizə işıq çəkdirin. Biz məktəbdə dərslərimizi oxuya bilmirik. Çöldə isə üşüyürük. Qışda üşüyürük. Bizə xahiş edirəm, işıq qaz çəkdirin. Hörmətli Mehriban xanım, bizim işığımız, suyumuz, qazımız yoxdur. Xahiş edirəm ki, bizə işıq, su, qaz çəkəsiniz. Ümidimiz sizədir. Hörmətli cənab prezident, bizə işıq, qazdan, sudan çəkin. Qışda üşüyürsünüz? Bəli. Məktəbi nətər oxuyur, dərslərinizi nətər oxuyursunuz burada? Oxuya bilmirik. Oxuya bilmirik. İşıqsad yoxdur. Hə, oldu.